Salam dəyərli izləyicilər. Bu dəfə sizlərə bu üçü də bir eyni kimi səslənən to, bu to və tu. Buların fərqini başa salmaq istəyirəm. Birinci gördüyümüz to, yəni bir o ilə yazılan o istiqamət bildirir əsasən. Sözünüdür. Müxtəlif mənalara gətirib çıxara bilər. Əsasən isə a, ə, ya, y bu tərcüməni verir. Yönlük hal funksiyasını oynayır. İkinci gördüyümüz 2 iki ilə yazılan two uzun səslənir two. Həmçinin deməkdir. dadə həmçinin. Üçüncü gördüyümüz bu two isə bu adi 2 rəqəmidir. Yazılışı fərqli olsa da bunların oxunuşları insan çaşdırır çünki çox eynidir. Nümunələrlə izah edim. Birinci nümunədə deyir ki, I am going. İkinci səf nə yazılıb? Read a book. Mən gedirəm. Ortaya qoysaq həmçinin. Mən gedirəm həmçinin kitab oxumağa. Bunu qoya bilmərik. Əvvəla ona görə ki, tərcüməsi mənasız olur. İkincisi də ona görə ki, bu tovara bax bu. Bu təsdiq cümlələrinin sonunda işlənir. Deməli olar ki, yalnız sonda işlənir. Başqa yerdə istifadə olunmur. Və yalnız səstik cümlələrində inkarda istifadə oluna bilməz. E, sual cümləində istifadə oluna bilər. Bu to isə 2-ni qoya bilmərik birinci cümləyə. Nəyə görə? I am going to read. 2 rəqəmdir. Rəqəmdən sonra isim gəlməlidir ki, biz görək 2 dənə nə? 2 nəyi bildirir bizə? 2 kitab, 2 dəftər. Yəni bir əşya olmalıdır. Ona görə birinci gedir to. I am going to read a book. Mən gedirəm kitab oxumağa. A ə, ya ya. İkinci də Donald can ran, ə, Donald ran, oy, can gördüm, sorry. 2 miles. Bura isə 2 olan to gedəcək. Ona görə ki burda biraz elə yazdım ki, miles örtüldü. Baxın, miles var burada. Bir dəqiqə. Baxın bu, miles var burada. Miles 2 mil deməkdir. Ölçü vahididir. Buna qarğına biz 2 sözünü bildirən to-nu qoyuruq ki, ə, düzgün olsun. Üçüncü də is and coming. Biz dedik ki, cümlənin sonunda nə işlənir? to, həmçinin olan to, yəni iki o ilə olan. Is um, are you coming? Nədir cümlədən yenə səhv gördüm. Is and coming to. An da gəlir. Daha doğrusu Anna da gəlir. Burdakının da yerinə yazım to. Belə? 4-cü də she got rank on the test. Deməli o testdə səf edib. Ha, hə, to'nun bir mənası da həddən artıq deməkdir. Bax butunu. Baxın dairəyə aldım. Həddindən çox. Too much məsələn lap çox. Burada da too gedir, too wrong. Həddindən artıq səhvlər edib testdə. Too gedir, çünki bunu qoya bilmərik. Bundan sonra isim gəlməli idi. E, too da əyyayə deməkdir. Ora aidiyyəti yoxdur. 5-ci də mile brother likes to play baseball to bu 1 o ilə yazılan to həm də məsəl şəkilcisidir. Bizim dilimizdə məqəmək var, ha? yazmaq, oxumaq, gəlmək, getmək belə ingilis dilində bu to ilə ifadə olunur. Mənim qardaşım oy beysbol oynamağı xoşlayır. Maqəmək lazım oldu deyə mənə to yazdım. I was at park, at the park two times today. Mən bu gün 2 dəfə parkda olmuşam. Ə, dəfə ism də orada times baxın cəmldədir. İsim verib deyə 2 dəfə yazdıq. The those clothes are too expensive. O paltarlar həddindən artıq bahalıdır. Biz də deyək, "ax turunun həddindən artıq çox mənası da var." Ona görə too getdi, 2 o ilə olan. Cindy got 2 strikes in bowling strikes zərbə sindi 2 dəfə e, bowlingdə zərbə vura bildi 2 dəfə alındırdı yəni onu i need to write bir tuulu niyə yazmağa ehtiyacım var maqmək dedik ki tuunun hansı tərcümələri oldu a ə ya yə bir də maqmək i need to write ikinci tərəfi nə isə 2 iki rəqəmi olan two pages for school mən məktəb üçün dərs üçün 2 səhifə yazı yazmalıyam sonuncuda isə i need you to help me to e, it is too heavy. Burda niyə belə yazdım birinə to birinə e, həmçinin bildirən to? Daha doğrusu bir də başda izah edeyim, cümləmə qarışdırdım biraz. I need you to help me, birinci bunu izah edeyim. Çünki çox bütöv getdim hamısını bir dəfəlik izah eləyəcəydim. E, to help me mənə kömək etməyini istəyirəm ə e, kömək etməyinə ehtiyacım var. Maqmək oldu, ona görə bura to yazdıq. Axırinciyə isə həddindən artıq heavy ağır deməkdir. Həddindən artıq ağırdır, ona görə mənə kömək etməyin istəyirəm. Bir də üstündən keçim son dəfə. To cümlədə həm ola bilər maqmək mənasını versin, həm də a, ə, ya, y yerinə diqqət eləyirik. A, ə, ya, y deyirsə sözönüdür. Ondan sonra isimlər gələ bilər və yaxud da mübtəda funksiyasında olan olan hər hansı başqa bir sözlər gələ bilər. Bir də ki, xəbərlərin əvvəlində işlənə bilər, bu zaman isə məsəl olur. To ikinci qeyd etdiyim bu to bir mənası həmçindir. Yalnız təsdiq və ya sual cümlələrinin sonunda gəlir. İnkar cümlələr sonunda gələ bilməz. Umidli inkar cümləsində işlənməsi heç bir yerində. Bir də sifətlərin, zərflərin əvvəlində gəlib həddindən artıq mənasını verir. Sonuncu to isə sadəcə olaraq iki rəqəmini bildirir, başqa heç bir mənası yoxdur. Ona görə də ən sadəsi elə budur. Bu qədər. Sualınız olarsa, videonun altında yazın, rəy, cavab yazacam. Əgər cavab yazmasam, bilin ki, o rəy məndə görünmür artıq. Sizə görünə bilər, amma məndə görünmür. Görünməsə e-mail-mə yazasam atdıq, hmm, ora qeyd edərsiniz. Sağ olun.